Nüvədlinin işğalından 30 il keçir. Nüvədə cəmaatı möhkəm dayandı. Vaxt gəlib çatıb ki, ona hüquqi qiymət verilsin. Milli dəyanət, mübarizə tariximizin böyük nümunəsi. Qərb Azərbaycana qayıdış nüvəddən başlayacaq. Ancaq əlbəttə bu könüllüdür. Mübariz olmalıyıq. Onların yerini özlərinə göstərməliyik. Hər şey necə baş verdi? Raketlərlə kəndə hücumlar ediblər. Nüvədi strateji mövqedə yerləşirdi. Nüvədi çox böyük tarixi mədəniyyət abidələrindəndir. Ermənistan üçün mən fəlakətin başlanğıcı deyərdim. Evin sözündə. Biz ermənilərlə Azərbaycanda yaşadığımız kimi orada da yaşamaq niyyətindəyik. Biz nüvədi sakinləri olaraq biz bu məsələdən əl çəkən deyilik. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, xaricdə təhsil şirkəti.